kıkıldı mı gence savaşa. Ağla ağla. Salam dəyərli izləyicilər, hər kəsi xoş gördük. Bir çox izləyicilərimiz sual verirlər ki, bu ailədə hamı evdə oturur. Xeyr, mən avtomobil ustasıyam, mənim kanalımda var, videonun ekranın altından yazıram. Samir Usta kanala keçib baxa bilərsiniz. Hər gün işə çıxmasam da, yəni günün 3-4 gününü belə lazım olduğu işə çıxıb işləyirik. Servisdə işləyirəm, hal-hazırda avtomobilin krantını dəyişirik. Thank you.
hazırlayırıq. Qatlamanın hazırlanması üçün 600 qram un, 2 ədəd yumurta, yarım stəkan süd, 50 qram əridilmiş yağ, 1 xörək qaşığı maya, apardığı qədər su. Thank you.
Bellissimo.